Bismillahirrahmanirrahim. Bəni İsrail tayfasından bir kişi ilə bir qadının neçə illər idi evladı oldu. Bir gün qadın öz həyat yoldaşına buyurdu ki, zamanın peyğəmbəri Hazreti Musa aleyhisselamın huzuruna getsin və ondan xahiş etsin ki, Xudavənd aləm bunlara bir evlad nəsib etsin. Kişi Hazreti Musa aleyhisselamın huzuruna gəldi. Buyurdu, ya Rəsulallah, ey Allahın Peyğəmbəri, bizim neçə vaxtdır evladımız olur. Siz Allahın Peyğəmbərisiniz, Allah dərgahında sevimli şəxsiniz. Sizdən xaişim budur ki, Allahdan dua edəsiniz, bizə bir evlad nəsib edir. Musa aleyhisselam əlini açıb Xudavəndə aləmə dua etdi. Buyurdu, ey aləmlərin Rəbb olan Allah, bu şəxslərə bir evlad nəsib edir. Xudavəndə aləmdən vəhiy gəldi, ya Musa, mən onlara bir oğlan evladı bəxş edəcəm. Amma onlara de, oğlan evladı həddi buluq yaşına çatdıqdan sonra toy günü onu bu dünyadan köçürəcəm. Musa aleyhisselam bu hadisəni bir valideynə demək üçün çox çətinlik çəkirdi, amma buna baxmayaraq Allahın əmri olduğu üçün buyurdu ki, Xudavənd aləm sizə bir oğlan evladı bəxş edəcək. Amma bu oğlan evladı həddi buluq yaşına çatdıqdan sonra toy gecəsində Xudavənd aləm onun canını alıb bu dünyadan köçürəcək. Kişi Hazreti Musa aleyhisselamın yanından ayrıldıqdan sonra öz həyat yoldaşının yanına gəldi və Musa aleyhisselamın dediyi sözləri ona dedi. Qadın buyurdu, Allahın qaza və qədəri nədirsə, hamı ona boyun əymalıdır. Yəqin ki, biz qocalıq, qoca yaşımıza çatarıq o vaxtlarda və hətta dünyadan köçərik və o acı hadisəni görmərik. Nəhayət bunların bir oğlan evladı dünyaya gəldi. Oğlan həddi buluq yaşına çatdı, evlənmək istədi. Amma kişi ilə qadın onun evlənməyini ləngidir. Nəhayət oğlan evlənmək qərarını qəti təyin etdikdən sonra evlənməsi üçün qərar qəbul etdilər. Toy oldu. Toy axşamı kişi ilə qadın həddən artıq məyus vəziyyətdə əyləşib, toyun sonunu izləyirdilər ki, Xudavəndə aləminə əmri var, toy gecəsində evladımızın canını alacaq. Nəhayət toy axşamı sona çatdı. Evladlarına heç bir şey baş vermədi. Sabahsı günü də keçdi. Heç bir hadisə baş vermədi. Toydan bir həftə keçdi. Heç bir hadisə baş vermədi. Nəhayət kişi qərara gəldi ki, Həzrət Musa aleyhisselamın huzuruna keçsin. Və gəldi Həzrət Musa aleyhisselamın huzuruna. Buyurdu, ey Allahın Peyğəmbəri, siz mənə demişdiniz ki, Xudavəndə aləm sizə bir oğlan evladı bəxş edəcək. Bəli, Xudavəndə aləm bizə bir oğlan evladı bəxş etdi. Və buyurdunuz ki, oğlan evladı həddi buluq yaşına çatdıqdan sonra toy gecəsi bizim evladımızın canını alıb bu dünyadan köçürəcək. Artıq toy da qurtardı. Toydan bir həftə də keçdi, amma evladımız sağdır. Bunun hikməti nə olduğunu bilmək istəyirəm. Ey Allahım, Musa aleyhisselam da bu hadisədən bir xəbər idi və çox təəccüblü qalmışdır ki, bu nə olan hadisədir. Allah təbarəkə və təaladan Həzrəti Musa aleyhisselama vəhiyə gəldi, dedi, ya Musa, mən ölüm mələyi Əzrailə əmr vermişdim ki, həmin gecə o gəncin canını alsın. Əzrail həmin yerdə hazır idi. Bir qoca var idi. Qoca neçə günüydü, az idi. Toy mərasimində bütün süfrələrə yaxınlaşdı, amma o qocanı bütün süfrələrdən qorxdular. Və nəhayət, toyu olan şəxsin həmin bəyin süfrəsinə yaxınlaşdı və ona buyurdu, evladım, mən acam neçə günlərdir. Bəy öz qarşısında olan bütün ləzzətli yeməkləri yığıb, o qocaya verdi. Qoca toy mərasimindən ayrılıb, bir xeyli yol getdikdən sonra ləzzətli yeməkləri qarşısına qoyub yedi. Yeyəndən sonra
əlini qaldırdı və dua etdi. Buyurdu, ya Xudavəndə aləm, bu bəy öz qarşısındakı olan ləzzətli yeməkləri mənə hədiyyə etdi. Səndən iltimasım, duam budur ki, bu gənci xoşbəxt qərar ver. Bu qocanın duasından sonra Həzrəti Əzrailə əmr etdim geri çəkilsin. Əzrailə aleyhissalam geri çəkildi. Belə geri çəkildikdən sonra o oğlana 60 il ömür yazdım. Həqiqətən də hər bir yaxşılığın mütləq və mütləq bir mükafat.